Nə hədəf təyin edəcəksinizsə, ilahi hədəfə bağlayacaqsınız. Nə hədəf təyin edirsiniz, özür dilərsiniz. Amma hara bağlayacaqsınız? İlahi hədəf, Əbdülmalıyam. Ana hədəf odur, böyük hədəf odur. Ondan sonraki hədəflər kiçik hədəf deyə bilərsiniz. Kiçik hədəflər. Nə təyin edəcəksiniz, özünüzə kiçik. Nə bilim, nələr tutmuşsunuz, mən filan kəs olmaq istəyirəm. Kim olmaqsın, hara çatmaqsın. Orada biraz diqqətli olun. Dəqiq təyin edin, tələsməyin. Qaça-qaça düşməyin, hayal-küyə düşməyin. Çəkilin kənara. Hədəf təyinində müayət olun. Məsələn, həyatın olacaq bundan sonra. O belə oldu, bu belə oldu, yox. Biraz hayal-küyə düşmək. Peyğəmbərin bir hədisi var, buyurur. İzə həməmtə bi əmrin fətətəbbər. Bir şey qərar verməyirsən, tələsmə, düşün. Bir hədəf təyin eləmirsən, fətətəbbər. Tədəbbür elə. Tədəbbür nədir? Tədəbbür onun axırını düşün. Fikirləş. Bu məni hara çatdırır? Bəlkə seçdiyim hədəf özümdən çox balacadır. Allah məndən ondan böyük bir şey istəyir. O hədəfin təyinində düşünün, məşvərət edin, lazım gəlsə vaxtlar ayırın, günlər ayırın, düşünün, qərara gəlin, tələsməyin. Tələsməyə ehtiyac yoxdur. O məqam. Ona görə Quran-ı Kərimdə ayə var ki, buyurur, fələ təəcəl, tələsməyin. Bir yerdə məsələn Allah deyir, tələsməyin, dini mətnlərə baxın. Bir yerdə deyir, fələ təəcəl, tələsməyin. Amma bir yerə deyir, sariyu, tələsün. Hə, indi nə oldu? Bu ziddiyyətdir. Quranın dili var da. Bir yerə deyir, tələsmə, bir yerə tələs. Ya Rəbbəl aləm, mən neyim, tələsim ya tələsməyim. Yox, bunun yerləri ayrıdır. Məsələn, bir dənə misal çəkim. Ağacı əkmişsən, ağac böyüyür. Meyvələri hələ kaldı. Başlayırsan tələs yığmağa. Hara yığırsan kaldı, tələsmə. Amma elə ki, yetişdi gecikmə, tələs. Çürüyəcək. Nina, tez yığ. Baxın, bəzi vaxtlar tələs, bəzi vaxtlar tələsmə. Bir dənə kitabdan bir dənə nəzəriyyə oxumusan, kim nə deyirsən səhv deyirsən, kim nə deyirsən səhv deyirsən. Ha bir dayan, o fikirlə bağlı nə qədər alimlər fikir bildirib, ged onları aç oxu. Bir yerə yığ fikirləri. Fəla təəcəl, tələsmə. Ya məsələn, gəldilər sənə bir nəfərdən bir söz dedilər. Bir nəfər deyib, al səndən o bir dənə sözü. Bir doğrudan araşdır, onu özünə qulaq as. O gör elə düşünüb, o elə eləyib, ya elə deyib. Ya ətrafından soruş. Bu belə bir nəfərdən şeydən kimi yığdı. Görüşməyə də vaxtı, yəni görüşməyə biraz vaxt olacaq. Kiməsə danışmalı da bu söhbəti. Vaxt itirmir. Yığdı, ay filan kəs, bildin filan kəs nə olub. Abi qardaş, bir dayan, tələsmə. Bir kiçil olmuyor. Fələ təəcəl. Bir otur, araşdır. Məsələnin fərqi nə var? Yaxud məsələn görərsən, danışar axırda deyər. Nə bilim, bəlkə də belə olmuyor. Bir imamı yandırmır. Da dedin də, saldın kişinin şəkkə şübhəyə. Bu hələ kişi imanını yandırmır, amma maşallah imanı güclüdür bu. İmanını yandırsaydı görün neyin yerdir bu. Danışıb qutarın, imanımı yandırmayın, bəlkə də belə deyin. Fələ təəcəl, tələsmə. Gətirin, dartın mövzunu, mövzumuza bu hədisləri, ayələri. Hədəf təyinində tələsməyin. Düşünün, sakitcə. Onun təyin etdiyiniz proqramınız üçün. Nizamın qurun. Proqram çox mühümdür. Nizam mühümdür. Hələ təyin eləyən kimi qaçdı nə? Bir dayan. Proqramı qurdun, nizamın cızdın. Çox qəşəng. Cızandan sonra, hə, artıq da proqramın bəlli, hədəfin bəlli. Fə inkənə xeyrən peyğəmbər deyir. Fəsr iləyik. İndi sürətdən ey. İndi gecikmə. Dayandırma işi. İndi sürət zamanıdır. Yatma. İndi yatmaq zamanı deyil. Və inkana şərrən fəntəhən. Düşündün, gördün, yox, yaxşı şeydir, çəkil oradan. Deməli, bir yerdə tələsmə. Düşün, bir yerə tələs. Yerləri təyin edin. Həyatınızda hər nə nailiyyətlər, uğurlar qazanmaq istəyirsinizsə, təyin etdiyiniz o uğurla bağlı bütün hədəfləri giriş və müqəddim edəcəksiniz.